Offset sürüşdürmə funksiyasıdır. İstinad elədiyim xanadan ötürdüyüm sətir və sütun sayı qədər sürüşdürüb hər hansı bir xanaya gəlirəm və yaqda seçirəm. Yəni necə? Baxın. Məsələnin mahiyyəti budur. Mən 735 ədədindən 143-ə gəlmək üçün nə əməliyəm? 1 2 3 4 5 6 7. 7 sətir aşağı sürüşdürməliyəm. 735-dən 623-ə gəlmək üçün 1 2 3, daha doğrusu 1 2 sütun ə, sağa 1 2 3 4 5 sətir aşağı gəlməli. Sürüşdürmək budur. Gəldik indi offsetə. Eyni şeyi offset ilə edəcəm. 735-dən 236-ya gəlmək istəyirəm. Bərabər offset tab. Funksiyanın 5 parametri var. Reference olaraq hansı xanadan başlayacağam? rows neçə sətir aşağı və ya yuxarı cols neçə sütun sağa və ya sola getməmi burda oturacəm. Height və width-nəcə saxlayıram. Mən 735-dən 236-ya gəlmək üçün özün saymırıq, indi diqqətli olaq. 1 2 3 4 5 6 sətir aşağı gəlməliyəm. Düzsən sütun boyunca tərpənmirəm. Deməli bərabərdir. Offset deyirəm, tab ilə ekləyirəm. Referens olaraq başladım 135-dən. Yəni referensim oldu nə? 731. Virgül pros. Prosdan nə etdim? 7 sətir aşağı düşdüm. 7 yazdım. Virgül cols. Sütun boyunca hərəkətim oldu, xeyr. Cari sütunda da hərəkət elədim, 0 yazdım. Enter. 143 getdi. Yə yəni, 735-dən 7 sətir aşağı 143 eləyir. Biz 236-ya gəlmək üçün 6 sətir aşağı düşməli idi. Yəni 1 2 3 4 5 6. A indi gəldik nə? Baxın, kolonsa nə yazdı? 0. Çünki cari sütunda. Mən 735-dən 622-yə gəlirəm. Bərabərdir offset. Baxın, sürüşdürmək budur. 735 əvəzə gəlməliyəm sətir boyunca aşağı. Yəni 153-ə deməliyəm. Bura neçə sətir aşağı gedəcəm? 5 sətir. 5 yazdım. Hələ hələ də 150 üstə. Virgül cols Neçə sütun hərəkətim var? 2 sütun hara? Sağa. 1 2. Yazıb enter kliklədim. 623-ü yazdım. Ağlınıza gələn ikinci sual yəqin ki budur, çu? Aşağı yuxarına, sağa və ya sağa necə ötürürük? İndi baxdıq ona. 215-dən sürüşdürərək gəlmək istəyirəm 607-yə. Bərabərdir offset, tap. Reference 215-i ötürdüm. Baxın. Sətir boyunca nə edirəm? 1, 2 sətir yuxarı qalxıram. Artıq sətir boyunca hərəkətim yuxarıdırsa, 2 yox, -2 yazıram. Müsbətlərim aşağıdır. Sütun boyunca hal-hazırda 506-dayam. 1, 2 sütun sola. Sola sütun boyunca hərəkətdirsə, -2 yazıb Enter klikləyirəm. 607-yə gəldim. Deməli belə qanata gəlirəm ki, mənfi sütunları sola hərəkət üçündür. Müsbət sütunlarım sağa, mənfi sətirlərim yuxarı hərəkət üçündür, müsbət sətirlərim aşağı. Bu oldu mənim offsetin sürüşdürmə funksionallığı. İndi gəldik nəyə? Offsetin ən əsas məsələsi. Baxın. Hər hansı bir hissədə, məsəl üçün müəyyən bir diapazonu seçmək üçün neyirəm? Tutaq ki, mənə lazımdır bu 4 bu hissəni seçmək. Necə seçəsəm? Ya 736-dan tutub sürüşdürərəm, ya 565-dən, ya 207-dən, hansı formada istəsəm sürüşdürərəm. Yəni Müəyyən istinad olaraq bir xanadan tərasifdirirəm və həmin xananın özü də daxildir artıq ora. Çünki daxil elədim, baxın, həmin xananın cəmiində 4997. Yəni 565-in özü də daxildir ora. Bunu niyə dedim? İndi onu vurğulayacağam. Niyə görə xüsusi olaraq dedim? O misal üçün eləcə bu xananın özündə seçək. 215-dən istinad eləyərək gəlir bu xana toplusunu seçək. <laughs> bu xanalar. A, bərabərdir offset tap. Reference 215-in özünə ötürəcək. Mhm. Gəl bunu çəkək bir az. E, 215-in özünə ötürdüm. Virgül rolls. Baxın, mən gəlməliyəm bu hissələrin birindən tutub sağa, sola, doğra çəkməliyəm. Gənə belə başlayaq 207 e, 565-dən və ya 207 fərqi yoxdur. 207 olsa çəkək. 207-yə gəlmək üçün 1 2 3 sətr sağa getməliyəm. Deməli müsbət 3 yazdım. 2 sütun yuxarı qalxmayalım. Yani 1 2 daha doğrusu 3 sütun. 677-dən 3 sütunun 1 2 3. Baxın nə diqqət edirəm. Mən 3 sətr sağa gələndə gördünüz 215-in özünü saymadım. 1 2 3 dedim. Eyni qaydayla burda da 1 2 3, yəni mənfi 3 yazdım. Hal-hazırda ə nə isə fəladlik 3 sətrlə sütunda qarışdırdım, qarışdırdım, bəli. Burda mənfi 3 olmalı idi, daha doğrusu burda 3 olmalı idi. 207-yə gəldik. Nəyə görə ə mənfi 3 dedim. 3 sətir yuxarı 1 2 3 257-yə gəldim. 3 dedim. 3 sütun sola. Daha doğrusu sağa. 1 2 3 sütun gəldim bura. Və dediyim ə, öz qüvvəsindədir. Haradan başlayıramsa oraları saymıram. Burda 215-i, burada da 257-ni saymadı. Və hələ az daha artıq 257-nə. Mən lazımdır bu hissəni seçmək. Bunun sonrakı parametri height və width. Hündürlüyüm və enimdir. Hündürlük nədir? Sətirlər. Neçə sətirdən ibarətdir? 1 2 3 4. Artıq burada özünü də sayırıq. Baxın, bayaqlar ona görə deyim ki, sürüşdürüb çəkəndə özü də daxildir. Yəni 4 sətir yuxarı deyiriksə, -4. Enim width neçə sütundur? 1 2 3. 3 sütun sağa 3 deyirəm. Nötərzənə baxıb n təklik deyirəm. Value xətası verir. Value xətası vermə səbəbi nədir? Əla bilirik ki, biz nə deyirəm? Bərabərdir bu xanalar toplusu deyirəm. Baxın, Enter, yəni yenə də value verəcək. Yəni birdən çox xanalar toplusunu axı bir xanaya sıxışdıra bilməz. Bunun nəticəsini biz necə görə bilərik? Baxın, bu hissənin ümumi cəmləyə baxıram, nə qədərdir? 4907. Yəni mən dolaysı ona bu hissəni seçib F9 ilə klikləsəm baxıram, görürsüz? Burdakı məlumatların hər birini gətirib bura yazıb. Bu bir diapazonda bir xanaya sıxışdıra bilmir. Qarşısına bir sum yazsam, və həmin diapazonda sumun içərisində hesablasam, baxın 4907 nəticəsini verəcək. Həqiqətən də bu diapazonun cəmi 4907-dir. Deməli mən funksiyam istədiyim şəkildə işləyir. Baxdıq indi nəyə? Gən növbəti bir praktik eləyək. Daha yaddaşımıza mötəm qalmaq üçün daha çətin bir məsələlərdən ibarət 979-dan başlayaq. Gələcək ümumilikdə bu hissəni belə bir şeylə açaq ə seçək. Mən nəyin edəcəm? Mən əvvəlcə birinci parametrin row so olduğuna görə sətir boyunca hərəkət et etməliyəm. Dan yəni, bu dəfə fərqli bir şey eləyək. Bərabərdir offset. Fərqli ilə nə nəzər atıram? Bu şəkildə seçim yox. 622-dən başlayıb seçim eləyək. Yəni necə istəsəsə elə edə bilər. 231-dən də başlaya bilərik. Heç bir fərq yoxdur. Bərabərdir offset tab. 979 istiqamət noktamdır. 622-yə gəlmək üçün 1 2 3 4 5 saat yuxarı qalxmalıyam, yəni -5. Hal-hazırda 957-yəm. Enter-i klikləsəm F 11, -5. Baxaq, nə səhv eləmişəm isə? 5 saatdan badədir növbəttə. Ə səhv odur ki, kolon nam opsional deyil, bu hissələr opsionaldır. Yəni mən 0 yazmalıyam çünki bura 979-da olduğunu görüm. Daha doğrusu 957-də olduğumu. Rusiyadan 5 sətir yuxarı 957 elədi. Aa 623-ə gəlmək üçün isə 1 2 3 suton sola getməliyəm. Sola gedirəmsə dedim ki, mənfi 3 yazıb enteri klikləyirəm, 623 elədi. Və indi gəldim seçiminə. Seçimim nədir? Aa height hündürlük olaraq neçə sətirdir 1 2 3 yəni 622-dən başlayıb 4 sətri aşağı düşməliyəm özü də daxil. Aşağı dedik müsbət ədəd. Özü də daxil olmaqla hal-hazırda bu hissəni seçmişəm. 2 sütunda sola, yəni -2 deyib mötərizəni bağlayıb enter klikləməliyəm. 2 qayısına 1 sam yazıb və samın da mötərizəsini bağlayıb enter yazsaq bizə nəticə 4310 vermiş olacaq. Baxın, bu hissəni seçdim və baxıram ki Nəticəm 4310dur.